Salam, İTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Qoşunların döyüş hazırlığının yüksək səviyyədə saxlanılması məqsədilə orduda təlim-tədris prosesi davam etdirilir. Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd edilir ki, yeni tədris dövrünün başlanması ilə əlaqədar hərbi hissələrdə döyüşə hazır olma üzrə məşğələlər keçirilir. Bölmələr həyəcan siqnalı ilə qaldırılaraq döyüşə hazır vəziyyətə gətirilməsi üzrə tapşırıqlar məşq etdirilir. Qeyd edək ki, 2024-cü ilin hazırlıq planına əsasən bölmələrin daimi dislokasiya məntəqələrini tərk edərək təlim mərkəzlərinə və ümumqoşun poligonlarına hərəkəti də nəzərdə tutulub. İsrail Müdafiə Qüvvələri Qəzanın müxtəlif istiqamətlərində hərbi əməliyyatların uğurla davam etdiyini açıqlayıb. Məlumata görə, Həmasa məxsus yeni tunellər də tapılaraq darmadağın edilib. Bundan başqa, Qəzanın cənubunda Xan Yunis şəhəri istiqamətində İslami Cihad Təşkilatı tərəfindən silah istehsalı üçün istifadə olunan emalatxanalar da zərərsizləşdirilib. Qeyd edək ki, ötən il oktyabrın 7-sindən indiyə dək əksəriyyəti qadın və uşaqlar olmaqla 26 mindən çox fələstinli həyatını itirib. Yəmən Hərbi Dəniz Qüvvələri Qırmızı Dənizdə Amerika ticarət gəmisini vurub. Bu barədə Husilərin ordusunun sözçüsü Yəhiyyə Seri məlumat verib. O bildirib ki, Yəmən Silahlı Qüvvələri Fələstinə qida və dərmana icazə verilənə qədər İsrail və onun müttəfiqlərinə aid yüklərin daşınmasına əngəl olacaqlar. O qəti şəkildə bəyan edib ki, Qəzza zolağındakı qardaşlarımıza dəstəyimiz davam edəcək. Qırmızı Dənizdə olan bütün Amerika və Britaniya gəmiləri Yəmən Silahlı Qüvvələri üçün qanun Biz müstəqil Fələstin dövlətinin yaradılmasının tərəfdarı olduğumuzu açıq şəkildə bəyan etmişik. Bunu jurnalistlər üçün keçirdiyi brifingdə Amerika Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Matthew Miller deyib. Onun sözlərinə görə ABŞ Dövlət Departamenti bölgədəki tərəfdaşları ilə İsrail-Fələstin münaqişəsinin iki dövlət prinsipi əsasında həllini həyata keçirmək üçün tələb olunan konkret tədbirlərlə bağlı məsləhətləşmələr aparır. Matthew Miller bu məqsədə nail olmaq üçün administrasiya daxilində görülən işləri şərh etməsə də bunu regiondakı, eləcə də Amerika Birləşmiş Ştatlarındakı hökumətindəki tərəfdaşlarla müzakirə etdiyini bildirib. Avropada eşidilməyən fermerlərin etirazları səngimək bilmir. Bu dəfə traktorlar Brüssel küçələrində. Görüntüləri şərhsiz təqdim edirik. Və sonda Azərbaycan İpoteka və Kredit Zəmanət Fondu müvəkkil banklara ipoteka kreditlərinin, o cümlədən güzəşli ipoteka kreditlərinin verilməsi üçün limitlər ayırıb. Fevralın 2-si saat 11-dən etibarən adi ipoteka kreditləri üzrə müraciətlərin qəbuluna başlanılacaq. Müraciətlərin qəbulu elektron hökumət portalında mövcud olan elektron ipoteka və kredit zəmanət sistemi vasitəsilə real vaxt rejimində həyata keçiriləcək. Güzəşli ipoteka kreditləri üzrə müraciətlərin qəbulu ilə bağlı isə əlavə məlumat veriləcək. Ümumilikdə həm asan imzası, həm elektron imzası olan şəxslər sistem vasitəsilə müraciət edərək özlərinin kabinetlərini yarada bilərlər və həmin elan olunan tarixdən 2 fevral tarixindən etibarən müvəkkil banklara ipoteka kreditlərini alması üçün müraciət edə bilərlər. Müraciət zamanı tələb olunan sənədlər ümumilikdə tam şəkildə avtomatlaşdırılmışdır. Qaydaların tələblərinə əsasən şəxs müraciət edərkən, şəxsdən tələb olunan sənədlər onun şəxsiyyətini təsdiq edən sənəddir, iş və gəlir barədə sənədlərdir, ailə vəziyyətinə dair məlumatlardır. Belə hörmətli tamaşaçılar, İTV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.